شد دست بود زای بارون ای اغلو با خیلی من که بسار کلو براس ممل چی به ایمیرین کرنا چک هواتن بس اینچ کامسن ایرادا توغل میز Ermənilərin bu kadrlarda Azərbaycanın o vaxtki rəhbərliyi barədə dediyi sözləri şərh etmək artıqdır. Necə deyirlər, hər şey kim kimin dostudur, kim kimin qardaşıdır, bunu zaman göstərər və göstərir də. Biz yalnız onu deyə bilərik ki, Laçını işğal edən, olmazın vandallar törədən və daha sonra Suriyadan, Livandan, İraqdan elə Ermənistanın özündən bura minlərlə erməni ailəsini bir çox halda məcburən köçürən biz yox. Haylar. Siz olmuşsunuz. Odur ki, bugün Avropa mediasının erməniləri yazıq kimi qərb cəmiyyətinə sırması yumşaq desək gülünc və həyasızlıqdır.